nilai macam mana. Bombaları alıştırın. Küsürleri barıştırın. Şenlik gelir. Şuhluk gelir. Bahar gelir. Nefes gelir. Okumağa heves gelir. Öğütlerim bol oynayın. Bahar gelir, nefes gelir, okumağa heves gelir. Sizleri tebrik etmeye Mustafa gelir. Bayramınız mübarek, siz ne gözüküyorsunuz? Thank you.
Baharlı günlərə qovuşur bahar. Yurdumun qoynuna ilk bahar gəlir. Günəşindən, eşqindən, hərarətindən düzə bahar gəlir. Bağa bar gəlir. Baharlı günlərə ilk bahar gəlir. Hər vaxtınız xeyir olsun, salam verə bəşəsi, bayramınız mübarək olsun inşallah.